Ucar rayonunda az yaşlı ilə qarşı seksual xarakterli əməllər törətməklə təqsirləndirilən rayon sakini 1971-ci il doğumlu Ceyhun Əhmedov həyat saxlanılıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şirvan regional qrupun baş inspektoru polis baş leytenantı Nizamə Əhmədov kanal onlayn açıqlamasında bildirib ki, Ucar rayon sakini Ceyhun Əhmedov barəsində 25 iyul 2022-ci il tarixində Ucar rayon polis şöbəsinin istintaq bölməsində Azərbaycan Respublikasının Cinayət Məcəlləsinin 152.2-ci 16 yaşa çatmayan şəxsə cinsi əlaqədə olmaq və ya seksual xarakterli digər hərəkətlər etmə eyni əməllər 4 yaşını çatmayan şəxs barəsində törədildikdə maddəsi ilə cinayət işi açılmış. 27 iyul 2022-ci il tarixində isə Ucar Ray məhkəməsinin qərarı ilə həmin şəxs barəsində həbs qəti imkan -qət tədbiri seçilmişdir. Araşdırmalar davam etdirilir. Kanal oyunçu rayon sakinlərindən verilən məlumata görə Ceyhun Ağayev Ucar rayonunda yerləşən məscidlərdən birində icma üzvüdür.